Salam dostlar, mən Sumqayıt klubu haqqında danışmaq istəyirəm. Sumqayıt klubunda durğunluq davam eləyir. Ümumiyyətlə, alınan futbolçulara baxın, Rəhim Sadıqov zirədə ümumiyyətlə gün sayırdı. Yəni, normal futbol oynamırdı, formadan uzaqdı. Digər alınan bir futbolçu Albaniya klubundan səhv eləmirəmsə alıblar. O da o səviyyədə deyil. Deyilənə görə Morata komandada yoxdur. Onun da gəlişində bir problemlər var. Yəni, Sumqayıt klubunda problemlər bitmir. Yaxşı, bu komanda niyə Avrokuboklara çıxmışdı, konferans liqasına nə üçün çıxmışdı? Yəni, əgər oyunçular alınmayacaqdırsa, əgər mövqeylər güclənməyəcəkdirsə, əgər Samir Abbasovun istədiyi transferlə olunmayacaqdırsa, yəni, ümumiyyətlə, yəni, nə məqsəd güdürdü? Bəlkə Samir Abbasovun öz dediyi kimi əsas iştirakdır, əsas konferansda, yəni iştirak eləməkdir. İnanın ki, əslə əsas iştirak deyil. Azərbaycanın klub deməli reytinqinə xal gətirmək lazım. Təkcə Qarabağdan asılı olmalı deyil Azərbaycan, yəni reytinqin qaldırmaq. İnanın ki, Qarabağa da yəni kömək eləmək lazım ki, Azərbaycan klub reytinqi qalxsın. Çünki bu klub reytinqi qalxmağı hər bir kluba sərf eləyir. Çünki klub reytinqi qalxandan sonra ölkə miqyasında, yəni reyting toplayır və bu reytingdə daha sonra Avroliqanın 3-cü mərhələsindən Çempionlar Liqasının play-off mərhələsində oynamağa komandalara imkan verir. Yaxşı, Sumqayıt bu günləri edilən transferlər bərbad. Sadəcə Azərbaycan çempionatını düşünürlərsə, hə, olsun Azərbaycan çempionatı, amma bu konferans liqasında sənin rəqibin Feyerverdi. Düzdür, Feyerverdi əvvəlki Qəbələ ilə oynayan Feyerverdi deyil. Amma yenə də güclü bir komandadır, Macaristan komandasıdır ki, həmin o klub ki, yəni Ferencvarosla, Debreçenla, digər Paksla, Uypeşlə, digər klublarla oynayıb. Yəni, onların bəziləri məğlub eləyib çıxıb, yəni bu konferans liqasından. Onu düşünmək lazımdır. Sumqayıt həm böyük hesabla məğlub olacaq və bunun acısını yaşayacaqlar. İnanın ki, mən düşünürəm ki, konferans liqasında Sumqayıt böyük hesabla məğlub olacaq və necə ki, Şikendiyə məğlub olmuşdu, eyni aqibəti yaşayacaqlar. Hərçənd ki, Feyerver həmin o Şikendiyadan bu dəqiqə çox güclüdür. Yəni, Sumqayıt bu günləri özüm düşünürmü ki, ümumiyyətlə ki, biz nə eləmək istəyirik? Yəni, gücləndirəcək mövqələr çoxdur bu dəqiqə Sumqayıtda. Hücum fazasında gücləndirəcək mövqə var, yarım müdafiədə var, müdafiənin mərkəzində var. Çox böyük bir suallar qalıb ümumiyyətlə bu komandanın durumu ilə bağlı. Yəni, Samir Abbasov bu problemləri aradan qaldıracaqmı? Qaldıracaqsa, kimlə qaldıracaq? Çünki biz həmişə görmüşük çempionatda ki, oyunçu skamyası çox zəif olub Samir Abbasovun. Ona görə də bu günləri Azərbaycan çempionatı deyil bu. Bura konferans liqasıdır. Burada hər ölkənin cücürləri gəlir. Burada mübarizə aparmaqdan ötürü sənin heyətin də kompleksləşməlidir və oyuncuların da keyfiyyətli olmalıdır. Bu keyfiyyət isə Sumqayıtda yoxdur. Sumqayıtda olmadığına görə də mən Sumqayıtdan heç bir uğur gözləmirəm və daha doğrusu məğlubiyyət gözləyirəm. Azarkeşlər inciməsin, Sumqayıt azarkeşləri bu durumda, bu problemlərlə, bu mövcud heyətlə Sumqayıt komandası Feyerverə böyük hesabla məğlub olacaq. Samir Abbasov hərçənd ciddi düşünməlidir, çünki bu məğlubiyyət motivasiyadan salacaq komandanı və çempionata da çox uğursuz başlaya bilərlər.